Depressiyanın səbəbi bağırsaqlardan da ola bilər. Əsəbilik, halsızlıq və ya nə qədər dincəlsəniz də keçməyən bitkinlik hissiniz varsa, buna səbəb bağırsaqlarınızda yaranan bakteriya və mikroblar ola bilər. Bağırsaqdakı bakteriyaların insan əhvalına təsiri barədə Səhiyyə televiziyasının qonağı olan gastroenteroloq, hepatoloq Türkan Əliyarova danışıb. Balans halında yaşadıkları müddətcə bizdə heç bir problem olmur. Əgər hər hansısa bir səbəbdən dolayı bu balans pozularsa, o zaman zərərli bakteriyaların miqdarı artmağa başlayacaq. Nə bu zaman nə baş verir? Zərərli bakteriyaların miqdarı artdığı sürəcə bizim qəbul etdiyimiz qidalar həzm olunmayacaq. Bir sıra qidalar həzm olunmadığı zaman nə baş verir? Bu zaman bədənimizdə endotoksin dediyimiz zərərli maddələrin miqdarı artır. Bu endotoksinlər hər gün bu balans düzəlmədiyi müddətcə miqdarı artdıqca və bu bizim qan vasitəmizlə bütün dolaşaraq bədənimizdə qan vasitəsilə dolaşır və bunun sayı artır. Miqdar artdıqca bu artıq orqan və sistemlərimizlə yetinmir, eyni zamanda bizim beynimizi və psixoloji dolayısıyla psixoloji durumumuzu da zədələyə bilərlər. Bəzi psixoloji hesab olunan simptomların əslində ikinci beyin sayılan bağırsaqlardan qaynaqlandığını bilirdinizmi? Fermentləşdirilmiş qida, qatqı və hətta tablet lərdən yaranan mikroblar əhvalınıza necə təsir edə bilər? Bağırsaq bizim ikinci beynimizdir. Niyə görə? Çünki bağırsağımızda milyonlarca sinir hüceyrəsi vardır. Və belə bir deyim var ki, bağırsaq beyindən asılı olmadan, beyindən əmr ala bilmədən özü sərbəst şəkildə işləyə bilər və öz qərarını verə biləcək bir orqandır. Bu enterik sinir sistemi adlanır. Və bizim immun sistemimizin 70% məhz bağırsaqlarda toplanıbdır. Düşünün, bağırsaq pozğunluğu olan insanlar qrip və bu kimi bir çox xəstəlikləri digər insanlarla müqayisədə daha çox yoluxurlar. Və eyni zamanda xoşbəxtlik hormonu dediyimiz serotonin hormonu var ki, hansı ki bunun miqdarının normadan biri artıq olması və bizi daha mutlu edir. Və bu hormonun da 90-95% məhz bağırsaqlarda sintez olunur. Hər hansısa uzun zaman stres fonunda qalmanın özü serotonin sintezinin zəifləməsinə səbəb olur. Təbii ki, bu da bizim həm əhval-ruhiyyəmizə, həm də bizim psixoloji durumumuza çox mənfi şəkildə təsir göstərir. Alimlər stres keçirən gəmiricilərin və normal sıçanların nəcisini təhlil etdikdən sonra stres keçirənlərdə Lactobacillus bakteriyalarının sayının əhəmiyyətli dərəcədə azaldığını qeyd ediblər. Məlum olub ki, bakteriya ştamları olan sıçanlar stresə daha davamlıdır və daha az qorxu yaşayır.